Salam əziz tələbələrimiz, bu gün biz sizlə məntiqin növbəti mühüm, vacib olan bölmələrindən biri olan hesab əmələri bölməsini öyrənəcəyik. Bu bölmədən imtahanlarda qarşınıza sualın çıxma ehtimalı 100%-dir. Yəni, bu bölmədən hər zaman imtahanlarda sualla rastlaşma şansınız çox böyükdür. Ona görə bu bölməni diqqətlə öyrənin. Tələbələrin böyük əksəriyyətinin əziyyət çəkdiyi bir bölmədir. Tələbələrin böyük əksəriyyəti bu bölməni başa düşməkdə çətinlik çəkir. Amma əslində çətin olan heç nə yoxdur. Bütün mövzulardan sistemli şəkildə videolar hazırlanmasını istəyirsinizsə, elə indicə gördüyünüz bu abunə ol düyməsindən kanala abunə olun. Videolar yerləşdirilən kimi dərhal məlumat almaq üçün isə gördüyünüz bu zınqrov düyməsini yandırın. Telefonla izləyənlərsə eyni şeyləri telefonla da etmək olur. Əvvəlcə abunə olursunuz, sonra da gördüyünüz bildiriş düyməsini yandırırsınız. Hesab əməlləri dediyimiz adi, hətta ibtidai siniflərdən sizə bəlli olan 4 əməldən söhbət gedir. Bunlar toplama, çıxma, vurma və bölmə əməlləridir. İndi sual ola bilər ki, bu əməlləri biz artıq bilirik, bu bizim üçün niyə çətin olsun ki? Burada, yəni sizin orta məktəbdə, ibtidai sinifdə öyrəndiyinizdən tək fərq onda olacaq ki, bəzi rəqəmlərin yerinə hərflər və yaxud da başqa simvollar qoyulmuş olacaq. Sizdən də həmin hərflərin və yaxud da başqa hansısa bir simvolların tapılması tələb olunacaq. Toplama dediyimiz burada hansı toplamadan biz istifadə edəcəyik? 6-6 toplama. Məsəl üçün, 128-in üzərinə gələcəyik biz. Toplayacaq bunu 45-lə. Heinrich burada, baxın, bu şeylərə mütləq fikir vermək lazım. 8005 toplayanın nə edir? 13, 3 yazırıq, 1 yadda. Bu 1 yadda qalanı unutmayın. Yəni, indi burada sadədir, hər şey gözünüzün qabağında və hərflər olanda qarışdıracaqsınız. Burada asan görüb, indi sizə gülməli gəlməsin, əslində göründüyü qədər də asan deyil. Maksimum dərəcədə diqqətli olmalısınız ki, bu sizin üçün asan olsun. 4-ün üstündə 2 gələndə 6, bura götürüb 6 yazmırsınız, bir də yaddaşda var 7. Burada 1, yaddaşda heç nə qalmadığına görə 1-i götürüb yazırıq bura. Cavabımız oldu 173. Çıxmağı da bir dənə nümunə göstərək. Məsəl üçün, 143 çıxılsın 76. Neyinirik? 3-dən 6 çıxa bilirik? Yox. Ona görə 4-dən 1 dənəsini alıb veririk bura. Olur 13. 13-dən 6 çıxanda nə edir bizdə? 7. Unutmayın ki, burada 1 dənəsini artıq alıb vermişsiniz. Burada 3 qalıb. 3-dürsə, bu da 13. 13-dən 7 çıxanda 6. Sualın doğru cavabı oldu 67. Yəni, yenə deyirəm, burada sizə asan görünüb, gülməli gələ bilər, amma heç də göründüyü qədər asan deyil. Maksimum dərəcədə diqqətli olmaq lazımdır. Hər şeyə fikir vermək lazımdır. Birini aldıq, verdik, burada bir vahid az qaldı və s. və ilaxır. Sonra vurmaya da bir dənə nümunə göstərək. 212 vurulsun 32. Nə inirik burada? Baxın. Birinci, buna vurdu, bu üç rəqəmdə nədir? Buna vurub, gətirib birinci sətirdə yazacaq. Vuraq, arxadan başlayacaq həmişə vurmağa. 2-ni 2-yə vuranda 4 yazdıq bura. 2-ni 1-ə vuranda 2 gətirdik, onda bura yazdıq. 2-ni 2-yə vuranda 4 yazdıq bura. Sonra 2-ciyə vuranda bunu altındakı sətirə yazırıq, 2-ci sətirə. 3-ü 2-yə vururuq 6, 3-ü 1-ə vururuq 3, yenə 3-ü 2-yə vururuq 6. Sonra bunları topluyuruq 6-6-a. 4, 8, 7, bu da 6. Bu da oldu vurmaya misal. Bir şey unutmayın. Bu 3 rəqəmli ədədi. Buna vuranda gətirib 1-ci sətirə yazırıq. Buna vuranda gətirib 2-ci sətirə yazırıq. Bu bizə lazım olacaq. Sonra bölməyə ait bir dənə göstərək. Məsəl üçün 425 bu ədədi bölürük 25-ə məsələn. Deyirik, bölmədə isə vurmanın tərsini olaraq əvvəldən başlayırıq bölməyə. 42-də 25 neçə dəfə düşər? 2 dəfə 25, 50 eləyir. Deyirik, 2 dəfə deyil, 1 dəfədir. 1 dəfə 25. 12-dən 5 çıxanda 7 eləyir. 4-dən də 1-in alıb vermişik, qalıb burada 3. 3-dən də 2 çıxanda 1 eləyir. 5-i də gətirir yaşaraya bunun yanına, 175. Deməli, bu 25-i buradakı birinci rəqəmə vurub gətirib bura yazdıq. Baxın, 25-i birinci rəqəmə vurub bura yazırıq. Bu yerləri yadınızda saxlayın, yaxşı-yaxşı. Sonra 175-də 25 neçə dəfə olar? 6 dəfə olanda 150 eləyir. 7 dəfə olar yəqin ki, yazaq yoxdur yəqindi. 7 dəfə 5, 35, 7 dəfə 2, 14, 3 də yadda 17, 175, bu da oldu 0. 25-i, bax, buradakı ədədi ikinci ədədə vuranda gətirib, bura yazırıq və bu şəkildə davam edirik. Bölməni də belə yaxşı-yaxşı yadaşınızda saxlayın.
Keçək indi bizdən soruşulan suallara. Bunlar sizə nümunə göstərdim ki, yəni bu şəkildə olur. İndi keçək soruşulan sualları eyni bu qaydalarla həll eləyəcək. Baxaq birinci sualı alt-alta toplamadır. Bayaq gördüyünüz alt-alta toplama. A-nın S-ni toplayanda bir eləyib. A-nın S-ni toplayanda birləməz də. Çünki bunlar hərəsi ən azından 1-dir, 2-dir, 3-dir. 1 ilə 2-ni toplayanda 3 eləyərdi. Yəni minimum burada 3 olurdu. Eyni ədədlər olsa 1 ilə 1-i toplayanda 2 eləyərdi. Bu 1-dirsə deməli A-nın S-ni toplayanda bizə 11 verir. Bunu başqa hardan bilmək olar? Yəni bunu necə dedik biz? Adətən bu suallarda şərt qoyulur ki, buradakı hərflər hər biri 0-dan və bir-birindən fərqlidir. Nə deməkdir? Yəni heç biri 0 olmur. Yəni, və heç biri də bir-birinə bərabər olmur. Adətən belə şərt qoyulur. Belə şərt qoyulmayıbsa, istənilən şey ola bilər. Yox, şərt qoyulubsa, o zaman bu şərtə əməl eləmək lazımdır. Yəni, hər zaman şərti də diqqətlə oxumaq lazımdır. Tələbələrin böyük əksəriyyətinin problemi o olur ki, onlar imtahanda şərti, misalın şərtini, məsələnin şərtini diqqətlə oxumurlar. Maksimum diqqətlə oxusaz, sualı həll eləmək sizin üçün daha asan olar. Anan seni topladıq. 11. Bunun 11 olduğunu başqa haradan görmək olar. Baxın, buradan görmək olar. A-nın S-i 1 olsaydı, baxın, bu 12 onu da haradan çıxırdı. Deməli, A-nın S-nin cəmi 11-dir ki, buradan da 1 yadda qalıb, bizə 12 verib. Bax, bunu unutmayın. A-nın S-nin cəmini istəyirlər bizdə buradan. Bunların ikisinin cəmi oldu 11. İkisinin cəmini tapdıq. A-S-nin 11 olduğunu buradan və buradan rahat şəkildə görə bilirik. İndi B-nin neçə olduğunu tapmalıyıq. B elə bir ədəddir ki, onu toplayanda yadda nəsə 1 qalmalıdır. Baxın, yadda 1 qalmalıdır ki, bunu 12 eləsin. Yəni, B 1 ilə 1-i toplamaqda ola bilməz, 2 ilə 2 ola bilməz, çünki bunlardan yadda işinə qalmır, 3 ilə 3 ola bilməz, 4 ilə 4 ola bilməz, 5 ilə 5-dən başlayırıq yoxlamağa. Baxın, 5 ilə 5-i topladıq, tutaq ki, bura yazdıq 5. Burada yazdıq 5. 10 elədir, düzdür, yadda da 1 qalıb 11, bura oldu 1. Axı, B-lər hamısı eyni şey olmadı, bu 5-dir, bu 5-dir, bu 1-dir. Bir-bir yoxlaya-yoxlaya gidə bilərik, 6 yazsaq olmayacaq, yenə 7 yazsaq olmayacaq, 8 yazsaq olmayacaq, amma 9 yazanda baxın, 9, bu da 9, 9 ilə 9-u toplayan 18, bir də yadda 19. Baxın, görün, nə qəşəyə alındı, hamısı 9. Deməli, B-miz nə oldu bizim? A-nın S-nin cəmini onsuz da bilirdik. Bu da oldu 9, 11 ilə 9-u toplayanda sual doğru cavabı oldu 20. B məndə. İnanıram ki, heç də çətiniz deyil, sizə rahat şəkildə başa düşə bilirsiniz. Eyni şey ikinci sual haqqında da demək olar. Baxın, A-nın S-nin cəmi verib bizə burada 8. Sonra A-nın S-nin cəmi var yenə burada. Bu deməli, ya 8-dir, ya 9. Buradan bunu da tutub həlləyə bilərsiniz artıq. Deməli, bu sizə olsun tapşırıq. Demək olar ki, həllini də artıq dedim. Birinciyə oxşar nümunələr. Tapşırıqlar niyə verirəm sizə? Siz bu videoya baxsanız, düşünəcəksiniz ki, artıq bütöv bilirsiniz hər şeyi. Hər şey sizin üçün aydındır, öyrəndiniz mövzunu. Xeyr, heç də elə deyil. Praktika lazımdır. Praktika, praktika, praktika. Məntiqdə maksimum praktikanız olmalıdır. Yəni, maksimum dərəcədə özünüz çox test işləməlisiniz ki, sualların cavabını asanlıqla görə bilərsiniz, asanlıqla həll edə bilərsiniz. Yəni, bir dənə sualın həllini gördüm, hə, mən artıq bu mövzunu bilərəm. Xeyr, heç də belə deyil. Özünüz qələmi götürün əlinizə, yazın. Və bu sual sizin üçün tapşırıqdır. Həll edirsiniz, cavabını və yaxud da izahını videonun aşağısına, rəylər bölməsinə qeyd edirsiniz. Hər bölmədən sizə bir-iki dənə belə tapşırıqlar verəcəm. Toplamadan növbəti sualımızı həll edək. Alt-alta toplamadır burada. Baxın, burada nə görürük? Burada görür ki, K-nın cəmi 6, K-nın cəmi, onda burada 6 yazarıq da, düzdür. Xeyr, biz axı bayaq demişdik, yaddan nəsə qalıb. Ola bilsin ki, bunun cəmi 5 olub, buradan yaddan 1 qalıb, gəlib bura olub, bunu eləyib 6. Axı, bunun cəmi 5 isə, bunun da cəmi 5-dir, yaddan necə 1 qala bilər ki? Ola bilsin 15 olub, yəni beyninizi biraz özüm qarışdırıram ki, yəni maksimum dərəcədə diqqətlə baxasınız. Baxın. Başlayaq indi ayrılaşdırma. 3 gəlib olub 4. Niyə? Çünki K-nın elin cəmindən 1 yadda qalır. Deməli, K-nın elin cəmi 5-6 deyil də, ya 15-dir, ya 16-dır, nəsə bunlardan biridir. İndi baxaq. Tutaq ki, bunların cəmi 16-dır. K-nın elin cəmi nədir? Oldu 16. Bura yazdıq 6. 1 də qaldı yaddaşda. Götürüb cavabı tez M6 qeyd eləməyin, deyə müəllim cavabı tapdı, biz də qeyd eləyək. Xeyr, belə deyil, diqqətli olmaq lazımdır. İkinciyə baxaq indi. K-nın elin yenə cəmlədik. Yenə 16. Axı, bir də yadda vardı, onda bir 7 olmalıdır. Hə, deməli onda K-nın elin cəmi 16 yox, 15-dir. Baxın, 15, 5 yazdıq, bir yadda. İndi K-nın elin cəmi yenə 15, üstündə də bir gəldi, oldu 16. 6 yazdıq, yenə bir yadda. 3-ün də üstündə bir gəlir, 4. Deməli, burada eyni ədədlər cəmlər gedirsə, bir də yadda qalırsa, ən birinci buradakindən bir vahid daha kiçik olmuş olur. Buna inanam ki, başa düşə bilər, sizə də çətin deyil. Əgər gördünüzsə, nə isə başa düşmürsünüz, qaytarın geriyə, təkrar bir də baxın, təkrar bir də baxın, təkrar bir də baxın
Belə də əmin olun ki, bu sizə aydın olmuş olacaq. M-in 5 olduğunu tapmış olduq. Sualın doğru cavabı B bəndir. 4-cü sualımıza baxaq. 6-6 toplamadı yenə. Hərfləri çox görüb gözünüzü qorxuzmayın. Bax, 4 dənə nəyisə topluyuruq. Axırı 0-la bitir. 4-ü nəyə vuranda axırı 0-la bitir? Təbii ki, 5-ə. Deməli, A-mız nədir bizim? 5-dir. Başqa heç nə olmur da. Başqa heç nə 4 dənə öz üzündən toplayanda axırı 0-la bitən bir şey alınmır. 4 dənə 6-nı toplayın, axırı 24, 4 eləyəcək. 4 dənə 7-ni toplayın, 28, axırı 8 eləyəcək. Bu şəkildə. Ancaq 4 dənə 5 toplayanda axırı 0, 20 elədi də bunların cəmi. 20, 0 yazdıq, 2 yadda. İndi baxın, B-ləri toplayanda, B-ləri toplayanda 3 dənə B-ni toplayırıq. Axırı 4 eləyir. Amma axırı 4 eləmir, ha. 3 dənə B-ni toplayanda axırı 2 eləyir. 2 də yadda qaldığına görə 4 eləyir. Deməli, bizə nə lazımdır? 3 dənə B-ni toplayanda axırı 2 ilə bitən bir şey tapmalıyıq biz. Bax, diqqət eləyin bura, maksimum dərəcədə. Bizə nə lazımdır? Bizdə yaddaşda 2 var. 2-ni nəyin üzərinə gələndə axırı 4 ilə bitəcək? Axırı 2 ilə qutaran bir şey. Deməli, biz burada nə tapmalıyıq? Axırı 2 ilə bitən bir şey tapmalıyıq. 3-ü nəyə vuranda axırı 2 ilə bitir? 3-ü nəyə vuranda? Baxın, fikirləşirik. 3-ü 1-ə vuranda olmur, 2-yə vuranda olmur, 3-ə vuranda olmur, 4-ə vuranda olur. Baxın, görək, bəlkə başqa halımız da var, gözdən qaçırmaq olmaz halları. 5-ə vuranda 15, 6-ya vuranda 18, 7-yə vuranda 21, 8-ə vuranda 24, 9-ə vuranda 27 olmur. Ancaq 4-ə vuranda olur. Deməli, B-miz nədir? B-miz 4-dür. 3 dənə 4 topladım. 12, 2-də yadda 14. Bu dəfə artıq yadda 1 qaldı. İndi burada baxaq. S ilə S-ni topluyuruq. 6 alınıb ki, bir də yadda 7 verib bizə. 6 alınan hansı hallar var? Baxın, 2 halımız var burada. Ya 3 ilə 3-ü toplamışıq, 3 ilə 3-ü toplamışıq. Üstünə 1 gəlmişik, 7-lik. Ya da 8 ilə 8. Birinci 8 ilə 8 yoxlayıq. Görək, alınırım. 8 ilə 8-i topladıq, 16, bir də yadda 17. İndi D-də 1 imiş, bir də yadda 2. İndi C-miz oldu 8. D-miz də oldu 1. Hər şey düz elədik də, düzdür, səhv yoxdur ki. Cavab oldu 9. Variantlara baxırıq. Variantlara 9 varmı? Xeyr, yoxdur. Deməli, bu versiyamız səhvdir. Keçən növbəti versiyaya, buradan sonra getmişdik də 2 versiyanı. Buralar hamısı 1 versiyalıydı. İndi keçək 3-lə 3-ü yoxluya. 3-lə 3. 6, 1 də yadda 7. Buradan artıq yadda heç nə qalmadığına görə D-miz neçə olmuş olur? D-miz olmuş olur ilə birbaşa 2. D-miz 2-dir, S-miz də 3-dür. 3-lə 2-ni toplayanda sualın doğru cavabı A bəndi 5 olmuş olur. Toplamalarla bu qədər. İnanıram ki, toplamalardan beyniniz nəsə başa düşdü, yəni nəsə qavradınız, nəsə öyrənə bildiniz. İndi keçirik çıxmalara. Tapşırığı unutmayın. Toplamalar bölməsində olan sualların izahına baxdıqdan sonra bu tapşırığı mütləq və mütləq işləyin. Videonu dayandırın, işləyin, sonra keçin çıxmaya. Bilin ki, toplamada nəsə eləyə bildiniz, nəsə öyrəndiniz, sonra çıxmaya keçin ki, sizin üçün yəni beyniniz artıq düşünsün ki, toplama hazırdır. Toplamanı yığdıq, qoyduq bir qırağa. İndi keçək çıxmaya. Baxaq 5-ci sualımıza. 6-6-da çıxmadı. 8-dən 7 çıxa bilir, yəqin ki, hamınız. B neçə oldu? 1 oldu. B-miz oldu? 1. Sualın bir hissəsində B-ni 1 tapmışıqsa, sualdakı bütün B-lərin yerinə 1 yaza bilərsiniz. B-miz 1-dir. Belə yaxşı-yaxşı da qaraladım ki, görə bilərsiniz. İndi keçək A-nı tapmağa. 6-dan neçə çıxanda 2 eləyir? Təbii ki, 4 çıxanda. A-mız neçə oldu? 4. Burada da bir də yoxlayaq. Burada heç nə alıb verməmişdik də, ona diqqət eləmək lazımdır. 4-dən 3 çıxanda 1, A-mız da 4-dür. 4-dən 1 çıxanda neçə eləyəcək? Sualın doğru cavabı 3 tapmış oldu. 6-cı suala keçsələk, bunu sizə tapşırıq verməyəcəm. Biraz qayda demək lazımdır burada. Qaydan özüm deyəcəm, növbəti sualı sizə tapşırıq verəm. Yadda saxlayın. İstənilən 3 rəqəmli ədədlərdir. Bunların, baxın, tərsinə çevrilmişim bir-birindən çıxırlar. Bir dənə nümunə göstərəcəm elə sizə. Məsələn, nə olsun? 632. Bundan çıxaq indi bunun tərsini, 236-nı. Baxın, ABC-dən SBA-nı çıxıb, tərsini çıxıb. Biz deyindik, 236-nı çıxaq. 236. 12-dən 6 çıxanda 6 eləyir. Sonra, bundan birini alıq vermişdik bu tərəfə. 3-dən birini alıq vermişdik. Burada 2 qalıb. 12-dən 3 çıxanda 9 eləyir. İndi buradan da birini alıq verdiyimizə görə burada 5 qalıb, 5-dən 2 çıxanda 3 eləyir. Yadda saxlayın, qaydadır. İstənilən 3 rəqəmli tərsinə çevrilmiş kədədir. Baxın, ABC bir də bunun tərsinə çevrilmişdir, CBA. Bir-birindən çıxanda
Ortada həmişə 9 alınır. Həmişə 9 alınır. Bunu yadınızda saxlayın. Kənardakıların da cəmi həmişə 9 eləyir. Cəmi həmişə 9 eləyir. Ta ki, bizə bunu verərdi 3, bunu verərdi 5. Biz B-nin dərhal 6 olduğunu tapa bilərik. Çünki kənardakıların da cəmi həmişə 9 eləyir. Yadda saxlayın bunu. Baxın, indi bizdə burada kənardakıların cəmi 4 ilə 5 nə eləyir? 9 eləyir. Ortadakı da nədir? Mütləqdir ki, 9-dur. Bu qaydanı yaddaşınızda saxlayın. Ancaq 3 rəqəmli ədədlərdə və tərsinə çevrilmiş ədədlərdə doğrudur. 3 rəqəmli tərsinə çevrilmiş 2 ədədi bir-birindən çıxırıqsa, ortada həmişə 9 eləyir, kənarlarına cəmi 9 vermiş olur bizə. Bu da asan bir sualdır, alt-alta çıxmadı. İnanıram ki, bunu da tapa bilərsiniz. Buradan məsəl üçün 9-dan nə çıxsaq, 7, 7-dən nə çıxsaq, 6, bu kimi şeylər düşünün və sualın cavabını inanıram ki, tapa biləcəksiniz. Sonradan 6-dan nə çıxsaq, həmin şeyin öz alınar. Bunu da düşünün və düşünsəz, tapacaqsınız. Bu, məsəl üçün, 3 ola bilər, sonra 16-dan 8 çıxanda 8 eləyir, bu ola bilər. İndi ipucuları verdim sizə, gerisi sizə tapşırıq olsun. Bu sualda həll eləyirsiniz, həllini videonun aşağısına yazırsınız. Yazınızdan çıxmasın, mənim izahlarımdan sizə daha çox xeyirlidir bu tapşırığı həlləməyiniz. İzaha başa düşdünüz, yadınızdan çıxacaq. Amma tapşırığı həll etsəz, yadınızda qalacaq. Sonradan kitab açıb bu mövzudan daha çox test işləsəz, sizə daha rahat olunmuş olacaq. Sonra bir şey də deyim, qeyd edeyim, tapşırıq mövzusuna gəlmişkən, bir dənə tapşırıq işlədik, bildik də demək deyil. Bundan sonra bunları dərs izlədikdən, tapşırıqla, buradakı tapşırıqları həll edikdən sonra kitab açıb bu mövzudan 50-60 ən azı test işləmək lazımdır ki, bu mövzu sizin üçün tam aydın olmuş olsun. Həll edə bilmədiyiniz suallar olanda onları da videonun aşağısına yazarsınız. Mən görsəm mən cavab yazaram, mən görməsəm bir-birinizə kömək eləyərsiniz orada. Yəni belə-belə mövzunu öyrənmiş olarsınız. Keçən növbəti 3-cü əməliyyatımıza vurma əməliyyatına. Bayaq da demişdik, buradakı ədədi buna vuranda, birinciyə vuranda gətirib birinci sətrə yazırıq. Baxın, ABC-ni 1-ə vuranda elə özü alınmalıdır, düzdür. Deməli, bizim 1-i S-yə vurduq S. 1-i B-yə vurduq 3, deməli B-miz elə 3-dür də, düzdür. İnanıram ki, bunu başa düşürsünüz artıq. Sonra 1-i A-ya vurduq 2 alındı, deməli A-mız da 2-dir, bunu da tapdıq. Sonra keçək indi daha çox ədəd olan hissədən daha rahat edə bilərsiniz. Burada S, aşağısında heç nə yoxdur, baxın burada. Amma burada 6 yazılıb. Deməli, S-nin özü 6-dır da, düzdür. 6-nın üstünə heç nə gəlməmişik, 6 alınıb. Bu S 6-dırsa, bu S də 6-dır. S-mizi də tapdıq. S-ni gətirək yazdıq yerinə. İndi baxın, 1-i 236-ya vurduq, 236 alınıb. 236-nı nəyə vursaq 472 eləyər? 200 neçəsə nəyə vuranda 400 neçəsə eləyər? Təbii ki, 2-yə vuranda da. 2-yə vuranda 472 eləyir. B-miz də oldu ki, bunlar cəmlədik cavabımız hazırdır. Görürsünüz, rahatdır. Heç bir çətinliyi yoxdur. Çətin odur ki, başa düşəsiniz. Başa düşəndən sonra tamamilə rahat olmuş olacaq sizin üçün. Sonra növbəti suala baxaq. Bunu sizə tapşırıq verim, rahat sualdır. Hər şey məlum demək olar ki, bir dənə elədir, onu deyim ki, ipucu olaraq ABC-ni 7-yə vuranda buradakı ədəd alınır. 1-ə vuranda da buradakı ədəd dəqiqdim sualın cavabını. İnanıram ki, rahat şəkildə tapa bilərsiniz bu sualda. Bu sualda sizin üçün tapşırıq olsun. Hər bölmədən, hər əməldən bir dənə sizə tapşırıq verəcəm ki, mövzu beyninizə daha rahat oturmuş olsun. Keçək növbətisində 10-cu sualımıza. El K9-u K-ya vuranda KM8 alınır. Bunları yazdıq öz yerinə. İndi, baxın, El K9-u elə vuranda El K9 alınır. Bu nə deməkdir? El K9-u elə vuranda yenə elə El K9-dan özü alınır. Ədədi nəyə vuranda həmin ədədin özü alınır? Ancaq 1-ə vuranda da düzdür. Deməli, biz bu LK9-u 1-ə vurmuşuq ki, elə LK9 alınıb. Deməli, bizdə L nədir? Bizim L-imiz 1-dir. Bizim L-imiz oldu 1. Harada L varsa, yerinə 1 yaza bilərik. Elə buradakı cavabdakı L-ini də gətirək, yerinə 1 yazaq. Baxın, cavabınızın ortasında 1 olmalıdır. Burada ortada 1 var, yoxdur. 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 Deməli, bir dənə L tapmaqla sualımızın cavabını tapırıq. İmtihanda sizə çox fayda olacaq bu cür qısa yollar, cavablarla işləmələr. Amma indi izahdır deyə mən bunu sizə tamamilə axıra qədər izah eləyəcəm. Sonra LK9-u 1-ə vurduq dedik, LK9 alındı. Sonra keçək burada toplama hissəsinə baxaq. Baxın, 8-i gətirib yazıq bura. 8-i bildik. Sonra M-in üstünə 9 gələndə, M-in üstünə 9 gələndə 4 alınır. Nəyin üstünə 9 gələndə 4 alınır? Təbii ki, 5-in. 5-in. M-imiz də neçə oldu bizim? M-imiz də 5 oldu. Bu M-in yerinə də yazarıq 5. Baxın, 5-dən 9 tutulan 14 bir də yaddı.
Deməli, K-la K-nın cəmi 4 olmalıdır, üstünə bir gələndə 5 eləsin. Deməli, bunlar da 2-dir. K-mız da 2-dir. 2-nin 2 üstünə 2 gəlir. 4 eləyir, bir də yadda 5. K-nın 2 olduğunu, M-in 5 olduğunu tapdıq. Cavabımız oldu. 2, 1, 5. Doğru cavab B bəndi. Və vurmanın da misallarını bitirdik. Keçək indi bölməyə. Bölmə də bayaq göstərdiyim bölmə qaydasından alınır. Əlavə heç bir Amerika kəşf eləməyəcəyik özümüzdən. 5-i nəyə vuranda 20 edir? Baxın, gətirib buraya yazmışıq 20. Təbii ki, 4-ə. Buraya yazdıq 4. 4 dəfə 5, 20. Sonra 6-nı da 5-ə vuranda hansı ədəd alınırdı? Buradakı ədəd alınırdı. 6-nı da 5-ə vuranda oldu 30. Yaxud da başqa cür də gedə bilərdik. 5-i 46-ya vurub birbaşa buradakı ədədi də ala bilərdik. Eyni şeydir, yəni heç bir fərqi yoxdur. A-mız oldu bizim 3. B-miz oldu 0. C-miz də oldu 4. 3, 0, 4 toplayınca sualın doğru cavabı 7 alınmış olur. Növbəti 12-ci sualda sizə tapşırıq olsun. Bu sualda rahat bir dənə bölməməlidir. Məsəl üçün, biri B-yə vuranda gətirib B-ni bura yazıb, 9-dan nə çıxanda 1 eləyir. Bu kimi şeyləri yerinə yazsanız, sualın cavabı tapılmış olacaq. Tapşırıqlar üçün də sizə ipucuları verirəm ki, həlləyəndə əziyyət çəkməyəsiniz. İki dəfə çəkmək mövzunu görürsünüz. Magistralın üstünə xətt çəkildi. Magistralın üstünə xətt çəkmək olmaz. Bu da oldu bizim növbəti tapşırığımız. Keçin alaq 13-cü suala. Bu da rahat sualdır, elə çətin bir sual deyil. Yadda saxlayın. Buradakını almaq üçün bunu bura vurub, baxın bunu bura vurub, üstünə dalğa gəlirik. Deməli bu 2B nə deməkdir? 2B bərabərdir. 2B, bunun üstünə bir dənə xətt çəkək. Bu xətt bu deməkdir ki, bu 2 vur B deyil də, 20 neçədirsə, onu göstərir bu üstünə çəkilən xəttini. Hardası görsə sizi qorxutmasın. Bərabərdir 5 vur B. 5 vur B. Üstünə gəlirik 0. 0 heç nəyi dəyişmir, bu 0-dır. Baxın, bunu bura vururuq, üstünə buranı gəlirik, bizə bunu verir. Bu 0 heç nəyi dəyişməyəcək, ona görə bunu indən qaralaya bilərik. Nəyin üstünə 0 gəlir, heç nəyi dəyişmir. 5-i nəyə vuranda axırı həmin ədədlə qurtarır? Baxaq, yoxlayaq. 5-i bura vuranda elə 5 eləyir. 20 neçə eləmir ki? 2-yə vuranda 10 eləyir. 3-ə vuranda 15 eləyir. Yəni 4-ə vuranda 5 dəfə 4, 20 eləyir. Baxın, bura 4 yazdıq, bu 0 oldu. İkisi de eyni şey olmalıydı axı. Ama baxın, bura 5 yazandı. 5 dəfə 5, 25. Baxın, deməli sualın doğru cavabı elə 5-dir. Niyə? Bura B-nin yerinə 5 yazanda buradakı B-miz də bizə 5 vermiş oldu. Görürsünüz, rahatdır. Heç də yəni çətin deyil. Başa düşəndə çox rahat olur. Çətin o zaman olur ki, başa düşmürsünüz. İnanıram ki, izahların hamısını başa düşürsünüz. Aydın olmasa bir də təkrar-təkrar qayıdıb baxa bilərsiniz. Növbəti 14-cü sualımıza baxaq. Alt-alta toplamadır və minimum maksimum istəyir. Bu kimi şeylərdə tələbələr daha çox çalışırlar, daha çox çətinlik çəkirlər. Amma S də çətin deyil əslində bu sualların da hərəsinin bir qaydası var. Qaydanı biləndən sonra rahat olur. Baxın, yenə nəyə topladıq? 2. Yenə nəyə topladıq? 3. Yenə nəyə topladıq? 3 və 13. Bu bayaq dediyimizdir. Yadınıza gəlirsə bayaq da belə bir şey vardı. Bu birincini toplayanda buradakilərdən bir vahid həmişə kiçik olur. Deməli, yenə L-in cəmi nədir bizdə? I plus L bizdə bərabərdir 12-yə. Çünki burada da 12-dir, bir yadda 13. Burada da 12-dir, bir yadda 13. Belə bu şəkildə, rahat şəkildə bunu tapmaq olar. Bu tapıldı. Bayaq da qaydasını düzəlləmişdim. İndi burada minimumu necə tapacağıq? İynən elə axıq ədəd çoxdur. 9-dan 3 yaza bilərik. 9-dan 3. Baxın, iynən elə. 9-dan 3 ola bilər. Sonra 8-dən 4 ola bilər. 7-dən 5 ola bilər. Sonra 6-dən 6 ola bilməz. Bu versiyanı silirik. Niyə? Çünki ikisi de eyni şey olmurdu. Demişik ki, adətən fərqli olur bu misallarda. Sonra buradan sonrası artıq təkrardır. 5 ilə 7 olacaq. Yuxarıdakılar təkrarlanmış olacaq. Maksimum burada hansıdır? Və yaxud da minimum hansıdır? Bizdən minimum istəyir. Deyərsiz ki, vurarıq bir-birinə görək minimum hansında alınsa, o da minimumdur. Heç də bunların hamısını bir-birinə vurmağımıza ehtiyac yoxdur. Burada 3 dənə də vura bilərik. Çox olsa, tutaq ki, burada 7-8 dənə versiya var idi, alt-alta yazmışdım. Onda necə olacaqdı? Hamısını vuracaqdık bir-birinə, imtahanın vaxtı da bitəcəkdi. Bu halda nə edirik? Bu halda bizim qaydamız var. Hasilin, yəni bunların vurulmasının minimum olması üçün vurulan ədədləri maksimum bir-birinə uzaq götürmək lazımdır. Yadda saxlayın. Uzaq olanda minimum olur. Ən uzaq burada hansıdır bir-birinə? 9-dan 3-də, biri ən böyükdür, biri ən kiçikdir. 9-u çağıran neçə eləyir? 27 eləyir. Baxın, minimum hansıdır? Bir-birinə ən uzaq olan hansındırsa o minimumdur. Bəs
maksimum ne zaman olardı? Bunların vurulması ne zaman maksimum olardı? Vurulan hedefler birbirine mümkün kadar yakın olsun. Yani komşu olsun. En yakın olan da hangisi? 7 ile 5. Hiç fark vardı aralarında. En yakın olan da 7 ile 5'in vurulmasıdır. Bu da 35 ilir. Ortasında vursan göreceğiz ki 32 ilir. Yani nece tapırık bu hallarda vurmada maksimumla minimumu uzak olanda minimum, yakın olanda maksimum olmuş olur. Ve böylece sizinle bir videonun bir dersinde sonuna geldik. İnanırım ki dersleriniz de hayırlı kömür olacak. Videolar izleyerken onları beğenmeyi, kanala abone olmayı ve paylaşmayı unutmayın. Ne kadar çok paylaşırsanız bir o kadar insan izleyer, bir o kadar insana faydalı olmuş olar ve sizin de insanların öğrenmesinde hayırınız değmiş olar. Bu kadar. Sağ olun. Nöbeti videolarda, nöbeti canlı yayınlarda görüşene kadar.